Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Humanitar yük adı altında Qarabağa gedən yük avtomobillərinin içərisində əslində nə olduğunu dəqiq bilirikmi? Rusiya Sülməramlı kontingentinin humanitar reaksiya mərkəzinin mütəxəssisləri Ermənistandan Dağlıq Qarabağa humanitar yardım çatdırıblar. Bunlar içməli suyun kəsilməsi səbəbindən Dağlıq Qarabağ sakinləri üçün çox zəruri olan içməli suyun saxlanmasından ötürü qablardı. Xüsusi yük təmas xəttinə yaxın ucqar bölgələrdə yerləşən məktəb və uşaq bağçalarına göndəriləcək. Çatdırılma hərbi yol polisi ekipajının müşayiəti ilə Rusiya Sülməramlı kontingentinin humanitar reaksiya mərkəzinin yük maşınları tərəfindən həyata keçirilib. Konkret az xəbər verir ki, bu Rusiya Müdafiə Nazirliyinin rəsmi saytında sentyabrın 11-i Bakı vaxtı ilə səhər saat 6-da yaydığı məlumatdandır. Bugün Rusiya Sülməramları xeyriyyə təşkilatları ilə birlikdə İrəvan şəhərindən Dağlıq Qarabağa humanitar yüklərin çatdırılmasını həyata keçirdi deyə Rusiya Sülməramlı kontingentinin nümayəndəsi Dmitri Tusidi bildirib. İçməli su üçün 3 və 5 kub metrlik 14 konteyner gətirdik ki, humanitar aksiyalar zamanı və daha sonra təmas xəttində yerləşən Dağlıq Qarabağdakı uşaq bağçalarına və məktəblərə veriləcəyi Tusidi əlavə edib. Qəsbkar Ermənistan Laçın dəhlizi adlanmış ərazimiz vasitəsilə humanitar yük adı altında keçirilən yük avtomobillərinin içərisində yalnız su konteynerlərinin olduğunu dəqiq bilirikmi?